Adam Universitetinin yeni professor ve tələbə heyəti 2014-2015-ci tədris ilinə Şərəf Kodeksinin təqdim edilməsi və Şərəf andının içilməsi ilə başladı. 2010-cu ildən bəri yeni akademik ilin əvvəlində Adam Universitetində keçirilən ənənəvi mərasim zamanı universitetin tələbələri Adanın Şərəf Kodeksində qeyd edilmiş öhdəlikləri öz üzərlərinə götürmək və Şərəf andını imzalamaq şansı əldə edirlər. Şərəf Kodeksini imzalamaqla Adam Universitetinin yeni tələbələri dərslərinə və təhsil prosesinə məsuliyyətlə yanaşmaq, özlərinə, tələbə yoldaşlarına və professorlarına hörmət etmək, heç bir halda ayrı seçkilik və diskriminasiyaya yol verməyəcəklərinə, eyni zamanda imtihanlar zamanı köçürmə halları, akademik layihələr zamanı plagiat kimi hallardan qaçacaqlarına dair söz verirlər. Bu il Adam Universitetinin həm bakalavr, həm də magistr dərəcəsinə qəbul olunmuş yerli və xarici tələbələr, o cümlədən professor və müəllim heyəti Şərəf andı içmiş və Adanın rektoru Səfir Hafiz Paşayev və universitetin dekanları tərəfindən inam rəmzi hesab edilən Ada medalları ilə təltif olunmuşlar. Qeyd edək ki, bu il Adam Universitetinə qəbul olan tələbələrdən 425-i bakalavriyat, 129-u magistratura proqramlarına qəbul olunmuşdur. Bundan başqa bu il Adam Universitetində eyni zamanda mübadilə proqramları çərçivəsində əlavə 6 xarici tələbə oxuyacaq. Azərbaycan Respublikasının dövlət himni ilə başlayan tədbir daha sonra Adada təhsil alan 32 ölkənin təmsilçilərinin öz ölkələrinin bayraqlarını səhnəyə gətirmələri ilə davam etmişdir. Tədbir zamanı ADA tələbələri tərəfindən hazırlanmış video nümayiş etdirilmiş, Şərəf Kodeksinin və Şərəf andının əhəmiyyəti ətrafında çıxışlar edilmişdir. Tədbir ADA'nın rektoru Hafiz Paşayevin nitqi və ADA'nın himninin səsləndirilməsi ilə tamamlanmışdır.